Qoy paylaşacaqlar, mən necə? Qonşuları tərəfindən. Gülür, zorakçılıq, soyunsuzluq və talancılığa məruz qalır. Lakin xalqının bütün əsəbəsiyyətlərə, haqsızlıqlara baxmayaraq, həmrəy olur, zəfərlə, başucu çıxan, qalib Azərbaycan haqqında. Yalvar mı edecek bu halda imdat?
kollektiv imzasını hər kəs qarağa, əyləşir sakitcə keçib yerinə. Devletli cənablar təsdiqli ana, qalxı bəzlə verilərinə. Hani həqiqət və sani qanun, böyüktür buyurdun, tarihi yaşı və sani köksünə cəhət qoyulur, bir vahid ölkənin iki qardaşı. Möhürlü, heycansız vərək, nə qədər böyükmüş qüvvətin, gücün, əsrlər boyunca vuruşduq, ancaq sarsıda bilmədik hökmünü bir gün. Ey kağıt parçası, əvvəl heç ikən, yazılıq qulmanın yoxdan var oldu. Böyük bir millətin başını kəsən, qolunu bağlayan, hökümdar oldu. Beləlik ikiyə paraladırsan, özün kağıt ikən paralamadın. Köksünü yazıları gəl kardeşindən, niyə alışmadın, niyə yanmadın? Aldı, köpürdü, üstü damadama, daxta dirəklər, sayın kənarında sərt səhv tutuldu. Yəni parasın bu qayda mən, can qardaş deyirəm, o da can deyir. Ey zaman, sorğuma cavab ver, nədən səsin yetən yerlərim yetməyim? Qaydan o qaya axışdı sirtlər, gözə görünməyən könül fədləri. Bu sirin önünü nə çay, nə dirək, kimsə bilməmişdir yüzündən bəri. Qahalar bilmədi, birdir bu torpaq. Tədrizdə, Bakıda, Azərbaycandır. Birinin ruhunu, dilini ancaq kağızlar üstündə bölmək asandır. Böl, gecə gündür, torpağın üstünə dirəklər dədir. Gücünü, əzmətini tökləməkdən ha, qoşundan, silahdan sərt çəkər yana, torpağı ikiyə bölərsən ancaq çətindir bədəni candan ayırmaq. Bakı mərkəzi meydana toplaşaraq
fasiləsiz kütləvə artıraz nəticəsində başladı. Həmin günlər göstərir ki, xalqımız müstəqil olmadan azad yaşamağa layiqdir.
Ulu Önder Heydar Aliyev'in kabrini ziyaret ettim. Onun ruhu karşısında baş eğdim. Yüreğimde dedim ki, hoşbeşt adamım ki, ata vesiyetini yerine getirdi. Şuşanı azad etti. Bu bölgelerdir. Beşerlerimizin, ulu önderin ruhu şarttır bugün. Gözün aydın olsun Azerbaycan. Gözün aydın olsun dünya Azerbaycanlıları. Ben Azerbaycanlıyım.